Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vəkil Şəfiqə Nağıyeva canlı efirdə üzünə su atan jurnalist Anar Vəzirovlunu məhkəməyə verməyəcəyini açıqlayıb. Olay yazır ki, bu barədə o, Ümid ilə gəl verilişində qonaq olarkən danışıb. Nağıyeva deyib ki, güclü kişilərlə mübarizə aparmaq istəyir. Anar həmişə müsahibə verəndə deyir ki, Şəfiqə bir verilişdən çıxıb digərinə gedir. Deyir, ərdə qalmayan arvatlar kimi. Çünki o insan ağzından çıxanı bilmir. Mən bugün deyirəm, Anar qulaqlarını aç, yaxşı eşit. Hansı veriliş yaxşıdırsa ora gedirəm. Məni çıxarmırlar, mən özüm çıxıram. Bugün mən qalibəm. O, mənə qarşı təhqir sayılacaq bir addım attı. Amma bunu təhqir kimi başa düşmürəm. O, aciz bir adamdır. Demək istəyirəm, xalqın mənafiyini öz mümkündən üstün tuturam. Mən üç uşağın babada qalıb, yaxşı yaşaması üçün əlimdən gələni etdim. Mən qalib çıxdım. İnsan məğlub olanda da kişi kimi başını aşağı salıb məğlub olmalıdır. Mən orada iki adamı məhkəməyə verəcəm. Biri Ceyhunə, digəri vəkil. İstədim Anarı da məhkəməyə verim. Onsuz da Allah onu məhkəməyə verib də. İkincisi də onun kimi zəif insanlarla mübarizə aparmaq istəmirəm. Ancaq güclü kişilərlə mübarizə aparmaq istəyirəm. Qeyd edək ki, təsir dairəsinin dünənki buraxılışında qalmaqal yaşanıb, Anar Vəzirovlu Nağıyevanın üstünə istəkandakı suyu atıb.